düşünen şahsın ama ilerleyen dəqiqələrdə təbii ki o görüntünü təqdim edəcəyik. Ver Mehdi mikrofonu zəhmət olmasa. Mehdi də salamlasın öz səsi ilə tamaşaçılarımız. Sabahın xeyir olsun Mehdi. Sabahınız xeyir. Mən hamınızı salamlayıram. Hazır zaman Mehdi. Mən Xırdalanda 2 nömrəli məktəbdə oxuyuram. Və mən balaca vaxtından 4-5 yaşından vətəni sevməyə başlamışam. Bizim 20 yanvar faciəmiz, 20 Xocalı faciəmiz. Biz heç vaxt unutmamalıyıq. Bizim ürəyimizdə vətən sevgisi olmalıdır. Heç vaxt bu soyqırımı, bu faciəni unutmamalıyıq. Həmişə açırıq verişləri, Instagramı, Facebooku. Heç olmasa bir vətən barədə olsun. Həmişə show business. Mən başa düşmürəm, bizim vətən işğalda olan show businessdir, yoxsa torpaqlarımız. Biz bir gün yox, həmişə bu soyqırımı unutmamalıyıq. Həmişə ürəyimizdə, beynimizdə olmalıdır. Qəlbimizdə. Mənəviyyatımızda ya xatirə olaraq təbii ki unutmamalıyıq. Allah xalqımızı qorusun. Allah onlar yurdu Azərbaycanımızı. Allah şəhidlərimizə rəhmət eləsin. Mehdi istedadlı uşaqdır. Yəni deyim ki biləsən mən əslində Mehdi ilə həm söhbət oldum veriliş başlamamışdan öncə gördüm ki yox sözün yaxşı mənasında hazır cavabdır. Suallara ətraflı özü məntiqli cavab verir. Mən istedadına heyran oldum. Mən sizə bir ilk ifa gəlsin Mehdi balamızdan. Və ardınca təbii ki, dəyərli qonaqlarım var, onları təqdim edəcəm. Buyuraq, Mehdi. Özdəki nə gözəllə yaraşır. Bax, üzü kameraya. Gəl bura, gəl, yaxın gəl. Bax, belə. Gəlsin ifamız. Musikisi Sevinç Tofiq qızı, sözləri Baba Vəziroğlu. Buyuraq. Öldürmek kahramanlıktır. Yandı ki sönmesin.
eşq olsun Mehdiyə. Mehdi, sənə əhsən deyirəm, əyləş oradan. Mehdinin bambalaca boyu var. Ha? Dam dolusu toy. Maşallah, hər bir şeydən anlayışı var. Hər bir sahədən anlayışı var. Aha. Mhm. Mehdi, sən hansı məktəbdə indi dərs danışırsan? Mikrofonu götür Mehdi. Var, mikrofon sənin yanında olsun. Və sonra bizim dəyərli aktrisamız var. Mən təbii ki onu. Mən hal-hazırda indi aha. Babəş Niftəliyev, əməkdar artist. Babəş Niftəliyevdən dərs alıram. Dərs alırsan, nə gözəl. Aha. İndi də hal-hazırda Xanşinski adına Ağdam Musiqi Məktəbində oxuyuram. Anar müəllimdən dərs alıram. Anar müəllimdən. Bəli. Salamlayırıq Anar müəllimi də və mən də. Danışacağım Mehdi.